Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Atvinin efirində yayımlanan EL canlı əverilişinin növbəti qonağı əməkdar artist Gülistan Əliyev olub. Milli Az xəbər verir ki, sənətçi bir ay öncə qəza keçirdiyini açıqlayıb. O, bildirib ki, baş verən qəzada günahı olmayıb. Maşın sürməyi özüm öyrənmişəm. Qarşımdakı avtomobil sükanı saxlaya bilməyib maşınlara çırpıldı. Üzbəüz gələn maşın hasara çırpılıb üstümüzə gəldi. Hadisə belə olub. Mən heç kimi vurmamışam, günahım olmayıb.